Hazırda Böyük Qurtuluş Partiyasının sədri, Milli Məclisin deputatı Fazil Mustafanın müalicəsi davam edir. Həkim müşahidəsi altındadır. Bu barədə təbibdən bildirilib. Vurğulanıb ki, ötən gün yaşadığı evin qarşısında güllə yarası alan deputat Fazil Mustafaya tibb personalı tərəfindən bütün zəruri xidmətlər göstərilib. Qeyd edək ki, hadisə martın 28-i saat 21:51 radələrində paytaxtın Sabunçu rayonu Zabrat 1 qəsəbəsi Babək küçəsi ev 2Z ünvanında qeydə alınıb. Hadisə nəticəsində deputat sağ çiyin qurşağını və sağ budun aşağı 1/3-ünü dəlib keçən güllə yarası alıb. Ona zəruri tibbi xidmətlər göstərilib.